Ben Fuat, Hacıyev Fuat. 1979 yılında Bakı şəhərində anadan olmuşam. Dəqiq deyilsə Krupskaya banlisasında doğum evinde göz açmışam. 41 yaşındayım, hal-hazırda indi ad günümdür. Yəqin ki o kadrlar da olacaq. Yəni özümü çox xoşbəxt insan hiss eləyirəm və həmişə də hiss eləmişəm, həmişə də hiss eləyəcəm yəqin ki. Bunun da səbəbi mənim dostlarımdır. Buyurun keçəyin içəri və dostlarımla tanış eləyək sizin. Hal-hazırda öz salonum var. Yəni ondan da fəxr edirəm. Salon 40 bərbər adlanır. Yəni hər kəs barber shop deyir, amma barber shop deyil, bir adi bir küçük balaca bir kompaktlı, uyutlu desək sizlər üçün belə bir məkan yaratmışıq. Buyurun göstərə bilərəm. Bu bizim qadın bölümümüzdür və gördüyünüz kimi də biz çalışırıq yeni bir tendensiyalar yaradaq, yeni bir yeniliklər gətirək Azərbaycana, cəmaata göstərək ki, ümumiyyətlə bizdə bir misal var, yəni həmişə nəsə düz olmayanda, yaxşı olmayanda deyirlər ki, Azərbaycandır da bura, yox. İstəyimiz varsa biz bunu yaradacağıq, pis yaxşı biz bunu çalışacağıq, get-gedə. Pistdən başlayırıq, yəni ucuzdan başlayırıq, aşağıdan başlayırıq. Yavaş-yavaş artıq gəlik belə bir məkana biz sahib olmuşuq. Bu gözəlliyi yaratmaq üçün bizə ən böyük dəstək olan Gazelli Group şirkətidir. Hər bir şeyimiz var. Burada bizim idman zalımız var. Formada qalmaq üçün mən həftədə 3 dəfə, azı 3 dəfə, hərdən olur 4-5 dəfə idmanla məşğul oluram. Və bu mənə həmişə tonusda saxlayır, həmişə gümrah saxlayır, həmişə başqa bir işlərə addım atmağa çox köməkli eləyir ki, idman yaxşı. Люблю вас! Поехали! Öncədən söylədiyim kimi, ətrafımda başqa insanlar, başqa fikirli insanlar, başqa dünya görmüş insanların arasında böyüdüyüm üçün mən gəldim, düşdüm bu biznesə, yəni moda biznesinə. Siyama Həsanova tərəfindən, Siyamanı hər kəs tanıyır, Veniera agentliyin rəhbəri tərəfindən mənə bir təklif gəldi ki, gəl özünü sına, danlılar var, yəni boy var, şükür Allaha görünüş var. Və gəl o kompleksləri səndə sındıraq və gəl bu addımları eləyək. Bəlkə alındı. Və getdim mən o agentliyə. Getdim və həyatımda çox dəyişikliklər baş verdi. Müxtəlif insanlarla rastlaşmağa başladım, yəni moda aləmində. Sonra Siyama mənə təklif elədi ki, gəl biz bu agentlikdə xoreograf kimi çalışmalı. Yəni, oğlan modellərini düzgün poz verməkləri, düzgün gəzməkləri, səhnədə, podiumda işləməkləri, yəni xoreograf kimi Veniera agentliyində çalışıram. İndiyənə kimi də dərslər keçirəm, kurslarımız var. 99-cu ildə Paco Rabanne deyən bir dizayner var. Onun böyük bir defiləsi oldu burada. Və o defilədə açılışı mən elədim. Açılışda çimərlik paltarlarında çıxmışdıq. Çıxmışdıq deyəndə mən tək çıxmışdım. Alt paltar, alt çimərlik paltarı idi. Alt deyəndə yəni çimərlik paltarı. Alt nə idi? Defilədən sonra bütün jurnallar başladı yazmağa, şəkillər və hətta Bakinski Bulvar deyilən bir qəzet var idi. Jolte Presse deyirdilər onda. Onun üst qabığında mənim şəkilimi bütün Polno Rost belə çəkib qoymuşdular. Məhlədə uşaqlar başladılar mənə söz atmağa. Pis-pis sözlər atır. Yəni, okey qaq bu da, mən artıq özümdən əminəm, kim nə deyir desin, özləri bilər. Və çox böyük problemlərlə rastlaşdım. Evdə biraz şey elədilər ki, yəni
çerçeve içine başladılar. Mən salmağa bax, bu sənə lazımdır. Əqibdür, mentalitetimizə uyğun, qohum, əqrəbə, nə bilim nə. Papa o vaxtlarım uşaq olanda bir söz işlətmişdi ki, dedi, Fuad, get. Yəni, öz arzumun dalıyıca get. Heç vaxt dayanma. Yıxıldın, dur ayağa, üstünü təmizlə, getməyə və davam elə. Yıxıldın, bir də dur üstünü təmizlə, yoxsa səni tapdalayıb keçərlər. 99-cu ildə Faik Ağayev tərəfindən mənə bir təklif gəldi ki, gəl səni klipə çəkək. Fikirləşmədən razılaşdım. Yəni, gəldim o pika çatdım. Yəni, qabağıma qoyduğum məqsəd var idi, gəldim ora çatdım. Ora çatanda başa düşdüm ki, əgər mən bunu buradan bura kimi elədimsə, deməli, buradan bu tərəfi də bunun var, 100%. Davam elə, başqa şeylərlə məşğul ol. Akcenti verdim, yəni öz işimə. Saç ustalığım. Но я хочу отдельно спасибо сказать своим друзьям, которые 26 лет рядом со мной. На самом деле, почему я это говорю? Потому что про меня снимают, ребята, хочу сказать такую вещь. Про меня снимают документальный фильм. Скоро вы увидите на Ютубе. Dayanmamışam. Həmişə irəli doğru getmişəm, bu işdən əl tutmuşam, o işdən klipə belə çəkilmişəm, podiumlara çıxmışam. Çox işlərlə məşğul olmuşam, belə desək. Artıq indi klub həyatında yaşayıram. Cavanlığımı ki, işə həsr eləmişdim. İndi artıq cavanlığımı indi yaşayıram bu yaşımda. Məncə gec deyil. Gələcək yeni-yeni addım atmış saç ustalarına, gələcək saç ustalarına, yəni stilistləri olsun, saç ustaları olsun, make-up artistləri olsun. Yəni, qorxmaq lazım deyil, öz işinizi sevmək lazımdır. Çalışırız, öz işinizi sevirsiniz. Biz saç ustaları, biz belə loru dilində desək, dəbi təqdim eləyən insanlarıq. Biz gələcək nəsilə dəbi biz öyrədirik, biz yönəldirik. Ona görə çalışmaq lazımdır, dayanmayız, irəli gediniz, irəliyə doğru gediniz. Yeniliklərə əl atınız, qorxmuyuz, yenilikdə heç zaman qorxmuyuz. Ona görə ki, yenilik sizi heç zaman nə geri salacaq, nə yerinizdə saxlayacaq. Yenilik sizi qabağa aparacaq. Çalışırız öz işimizlə məşğul, hərə öz işi ilə məşğul olsa, yəni mənə elə gəlir ki, bizim Azərbaycan onsuz da get-gedə gözəlləşir hər bir tərəfdən. Bundan sonra mənə elə gəlir ki, bundan sonra daha da yüksəklərə biz nail olur, yüksəklərdə özümüzü görə bilərik, hər birimizi. Haradan başladım, haradan qutardım.